Hər vaxtınız xeyirli olsun. Bu gün isə Xırdalan şəhərində 3 saylı məktəbin yaxınlığında belə bir mənzilimiz satışa çıxıb, onu çəkib təqdim eləməyə gəlmişik. 13 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Belə bir mənzərəsi var. 3 otaqdan ibarətdir. Ümumi sahəsi 62 kvadratdır. Gəlin ilk öncə evimizin giriş qapısı ilə sizi tanış edim. Bura evimizin giriş qapısıdır. Evə daxil olduqda burada solda yerləşir sanuzelimiz, aksesuarlar quraşdırılıb. Burada sağda yerləşir belə bir uşaq otağı. Çox gözəl evdir həqiqətən də. Allah alana da, satana da xeyri versin. Burası evimizin ikinci otağıdır. Yüksək zövqlə təmir olunub həqiqətən də. Burada isə yerləşir evimizin qonaq otağı. Belə bir işıqlı, geniş qonaq otağı var. Gəlin mətbəxlə tanış edim sizi. Burası evimizin mətbəxidir. Mətbəx mebeli də quraşdırılıb. Gördüyünüz yerdə isti döşəmədir. Evdə deməli təmirdən sonra yaşayış olmayıb. Gördüyünüz bütün əşyalar təptəzədir yəni. İşlənilməyib. Evimizin qiymətinə gəlincə qiymət 89 min manat startov qiymətdir. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun.